Uşaqlarda allergiya, zökəm, gözlərin yaşarması, qaşınma və allergiyanın digər təzahürləri təkcə böyüklərdə deyil, uşaqlarda da özünü biruzə verir. Allergiya özünü istənilən yaşlı uşaqlarda biruzə verə bilər. Xüsusən də valideynlərdə hər hansı bir allerginə qarşı həssaslıq olduqda. Bəzən uşaq böyüdükcə allergiya öz-özünə keçir, bəzən isə bütün ömür boyu davam edir. Allergiya immun sisteminin hər hansı bir xoşa gəlməz qıcıqlandırıcıya, məsələn, toz gənələri, heyvanlar tükləri, çiçək tozluqları qarşı reaksiyasıdır. Nəticədə iltibahı reaksiya və allergik rinit, atopik, dermatit, övrə, qida allergiyası kimi xəstəliklərə səbəb olan müxtəlif maddələr ifraz edilir. Allergiya yoluxucu deyildir. Bir uşaqdan digərinə keçmir. Bəzən allergik reaksiya özünü biruzə verənə dək bir neçə saat və ya gün keçir. Buna görə də biz nəyin, bir neçə saat əvvəl içdiyimiz südün, yoxsa bir müddət əvvəl sığalladığımız pişiyin allergiyaya səbəb olduğunu anlamaya bilərik. Təzahür zamanı valideynlərin allergiya barədə düşünməli olduqları ən çox rast gələn simptomlar: qusma, yeməkdən imtina, İshal, çəkinin gec artması, zökəm, asqırma, tənəffüs və ya öksürək zamanı fitə bənzər səslər, təkrar bronxit epizodları, uzun müddətli və daimi öksürək, dəridə səpkilər, dermatit, övrə, yüksək qıcıqlanma, pis yuxu, tez-tez ağlama, baş ağrıları. Uşaqlarda allergiyanın əsas törədiciləri qida, süd və ya süd məhsulları, yumurta, yer fındığı yağı, apelsin, şokolad, soya paxlası, pomidor, balıq və buğda və nəfəslə qəbul edilən törədicilər, toz gənələri, çiçək tozluqları, heyvan tükləri və kif. Bəzən allergik reaksiya boyayıcılarla, konservatlarla zəngin olan qida qəbulundan sonra da yarana bilər. Allergiyaya konfetlər, soslar, dondurma, peçeni də səbəb ola bilər. Ola bilsin ki, allergiyanın səbəbi uşağın menüsuna müxtəlif qida məhsullarının həddindən artıq tez daxil edilməsidir. Uşağa əlavə qida verməyə başlarkən nəzərə almaq lazımdır ki, körpəni yeni məhsullara 1-2 gün intervalla tanış etmək, allergiyanın olmamasına diqqət edərək onları kiçik porsiyalarla vermək lazımdır. İnək südü, yumurta, sitrus meyvələri, yer fındığı yağı bu məhsullardan ilk 6-9 ay ərzində imtina etmək daha yaxşıdır. Toz gənələrinin miqdarını azaltmaq üçün müntəzəm olaraq evi yığışdır. Əgər heyvan tüklərinə allergiya sübuta yetirilmişdirsə, ev heyvanları saxlama, mənzili havalandır və ya kifin əmələ gəlməməsi üçün rütubəti aradan qaldır. Məişətdə istifadə edilən kimyəvi maddələrin miqdarını azaltmağa çalış. Pambıq geyimlərə üstünlük ver və sintetikadan istifadə etmə. Siqaret çəkmə, xüsusən də uşaq olan otaqda siqaret çəkmək olmaz. Küçədə səninlə yanaşı gedirsə, yenə siqaret çəkmək məsləhət görülmür. Allergiya təzahürlərinin azaldılması üçün uşağa uyğun olan histamin əleyhinə preparatın qəbulu barədə həkimlə məsləhətlər. Fenkarol allergiyanın yaratdığı simptomların aradan qaldırılması üçün apteklərdə həkim resepti olmadan alına bilən və doğulduqdan etibarən uşaqlara verilməsi mümkün olan histamin əleyhinə preparatdır. Fenkarol allergiyanın müxtəlif növlərinin müalicəsində kömək edir, cəld və effektiv təsir edir. Uşaqlar və böyüklər üçün təhlükəsiz və sınaqdan keçirilmiş seçimdir. Süd məhsullarına, xüsusən də inək südünə qarşı allergik reaksiya, laktozaya dözümsüzlük zamanı müşahidə edilən simptomlardan fərqlənmir. Buna görə də düzgün diaqnozun qoyulması üçün həkimə müraciət etmək lazımdır. Allergiya ilə necə mübarizə aparmaq olar? Süd vermə. Uşağı əmizdirməmək üçün heç bir mühüm səbəb yoxdursa, heç olmasa ilk 6 ay ərzində uşağı mütləq əmizdirin. Təsdiq edilmişdir ki, əmizdirilmiş uşaqlarda allergiya daha az hallarda özünü biruzə verir və artıq yaranmış simptomları azaltmaq mümkündür. Əgər sən uşağı əmizdirmək istəmirsənsə və ya əmizdirə bilmirsənsə, körpələr üçün nəzərdə tutulmuş süd qarışıqlıqlarını diqqətlə tədqiq et
zərurət olduqda həkimlə məsləhətləş. 6 ayına dək mümkün olduqca uşağı əmizdir və ya glütensiz sıyıqlarla qidalandır. Əziz dostlar, kanalımıza abunə olmağı unutmayın. Bir-birindən maraqlı videoları kanalımızda izləyə bilərsiniz.